səni bu gün alırsan burada bu gün axşama sən qalırsan burada bu gün axşama sən qalırsan dayım bizi yaddaşlara salırsan bax cinən də gözəl ekranı var bax cinən nə gözəl bir ekranı var bu dostların keyfi damaqları var bu dostların keyfi damaqları var əkəllər sinindəki aparatdır düzgün işləyir özdə salamatdır elxan qalışdıyım bu zarafatdır Sağ ol. Oynayın da. Sağ ol. Ciyərimiz bir şey görün nə arıyorsunuz. Maisdən əhliman, sağlıq üçün maisi arağı içən də ölür. Sağ ol. Sağlıq deyən nə çəkdən? Haqqın yolunda kişi. Haqqın yolunda. Bizdən fərqli olaraq o kişi haqqın yolunda. Haqqın yolunda sağlıq deyə. Yox, 20 nəfər arasında bir nəfər lazımdır. Lazımdır. Bizi iki kəndə iki evlərində aparmaq lazımdır. Yox, mən sənə kəndə bura bağlıqda qaytaracaq. Mən sənə kəndə görürüm. Ama səxavət də deyəcəm ki, mən də dəyişməyəm. Səxavət? O gün olsun ki, 20 illiyimizi keçirəm. Ama uşaqları, xas uşaqları nəzərinə çatdırım. Yəni lazımdır belə yığılmaq. Ama öz eşinim, lazımdır. Yəni ki, ayrı seçilik lazımdır öyle. Hamımız yığılmışıq 10 illiyimiz keçirim ha. Bunun təşkilatı, dəstəklər var. Sağ olsunlar, Elxandır, Rahimdir. Sağ olsun, Allah onların canına sağ olasın. Elbrus da Tofiqdir. Bunlar büyük əziyyət çəkəndə biz həqiqətən başqa yerdə idi. Təməli qoyam. Mən içirəm, amma bu əziyyəti çəkəndən sağ olun. Sağ olun. Bunlar bir həftədir şey eləyir. Şərəf, məndəki də yəni. Bir həftədə əziyyət çəkəndən. Sağ olun. Əliman, sənlə bərabərsən. Heç gözləmirdim, Əliman isə. Nəsə, oğlum. Əliman. Bir dəqiqə, Əliman, xahiş edirəm, bir dəqiqə. Məlum səhətdən burada yox, 10 illik keçirdik. Sakit, sakit, sakit. Bir dəqiqə, məclislər keçirmə olsun, imkanımız olsun. Yəni şərait olsun, imkan olsun. Həmişə belə mehriban var. Bir-birinizi göründə biz salamı, biz xoş yüzü əsgi eləmiş birbirimizi. İşlədiyimiz vəzifədən asılı olmayan, hansı birinə işləyən asılı olmayaraq, yəni birbirimizi göründə salamımızı, kalamımızı əsgi eləmiş, birbirimizə qarşı mehriban var. Sağ olun. Bu 10 il ərzində, mənə də baxıram, bir dənə əhlimanan Tofiqdir, Subay. Bir dənə Əfqan. Bir də Əfqan, ayrı var, mən bilən yox. Allah onları da yarınlar. Allahını xeyri toyla tapar. Oturaq, günəbə yığılır. Sağ ol, Əliman, may, sağ olun. Siz nə sağ olun? Sağ olun, qaçlar. Əfqan, Tolbi, Əliman. Olan toylarını tutar. Allah sizə də xeyri yerdən yarınlar, qapaçsın. Amin. Qapaçsın. Da, da, indi biz... Da, da, qapı deyən kim şeydir? Əfqanın nənəsi ölçü, cavan. 97 yaşında nənəsi ölçü, çox cavan. O yüzdən çox oynayıb eləmir. Allah'ın da üçün. Var ya, sağ ol. Allah rəhmətə gəlsin. Hadi, Allah aldın o çavaşamda. Sən orqo yerləmiz, bizdə. Onliliyimizin münasibətinə görə Allah həmimizin canını sağ eləsin. Həmişə bir-birimizi görəndə üzü ağ görək. Salam mələkimiz daima olsun. Mümkündürsə, hər il habı vəziyyəti davam elətdirək. Bizdən az. Bu 10 ildən çox, 10 ildən bir davam elətdirək, bu uzun məsələdir. İldə bir dəfə davam elətdirmək yaxşı idi. Sağ ol, çox köşək sağ ol. Həq edin, sağ ol. Sağ ol. Elman, sən əlavə verin. Hal aldı, həq edin. Sağ ol, Elman. Allah demişəm. Kim rəq? Kimdir mi? Bir kəlmədən, bir kəlmədən. Dur dinə. Dur, əvə dinə. Mən mələ zəyindim. Ben sadece bir şey, içerime sorayım. Allah meri kutlar. Şehirden mazen gelediler. Allah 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 Natalya. Natalya. Çox sağ ol. Əfqan. Sən də gəlmədin, nə? Yaxşı. Sağ ol, Əfqan. Sağ ol, sağ ol. Sağ ol, Əfqan. Bir dənə də iş. Bir dənə də iş. Qardaş, bir dənə də iş. Sağ ol, Əfqan. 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 Zor dedi, yox.
Sonra iş mi var? Hayır mı? Bol. Tamam. Olacak problem de olur. Maşin. Bu boyda olanlar. Oda. Bak o da iyi pişmiş ora. Ama öğretmek lazım. Can cev oynadı mı iki tane ağaç düşürük bir kazık. Ben öyle falan saldırayım cama. Odun zat yok. Lame. İki tane duruşman var. Biri getirir. Ha var ha bu da duruşman. Adamı çıkartmamak kisas hissidir. Gör sen anne. Açdığın qapını bağlamırsansa gör nəyə salmısan meyil sən özün özünsün ağlamırsansa sənin üçün ağlamaq gülməli deyil Sən məni and içib çox inandırdın. Dedin ki, bu yoldan dönmərəm heç vaxt. Sonunda od vurub elə yandırdın. Çox azdır yaşım. Süpür. Ürəyimdə özgəsini görə bilmirəm. Sən üçün gör nələr çəkir başını. Həsrətin qəlbimi yandırır, yaxır. Sən isə başqa bir sevginin marağında. Elçin sənə uzaqdan həsrətlə baxır. Sən bir özgənin isti ocağında. Gözümün üstündə yerim var idi. İndi isə düşmüsən gözümdən bəri. Birini unudum, birini sevim. Birini unudum, birini sevim. Mən gərək qalmayan bir uşaq kimi. Fələk səni məndən elə aldı ki, uşağın əlindən oyuncaq kimi. Çox sağ ol. Çox alır, unuda bilmirəm səni mən. Salamın bunu da bilmirəm səni mən Səni mən ay dolanır, il dolanır Bunu da bilmirəm səni mən Yar ürəyim parçalanır Bunu da bilmirəm səni mən Yüb parçalanır Bunu da bilmirəm səni mən Ay dolanır, il dolanır Bunu da bilmirəm səni mən Yar ürəyim parçalanır Bunu da bilmirəm səni mən
özüm xoşbəxt olaram Mən öz nazlı mələyimlə Qaləc qoymadı yaşayam Heç bu arzu diləyimlə Ey dedim unudum ama Bacarmıram ürəyimlə Sevci istərim oyanır Unuda bilmirəm səni mən Ey dedim unudum ama Bacarmıram ürəyimlə Sevci istərim oyanır Unuda bilmirəm səni mən Ay dolanır, dolanır Unuda bilmirəm səni mən Yar ürəyim parçalanır Unuda bilmirəm səni mən Ay dolanır, dolanır Unuda bilmirəm səni mən Yar ürəyim parçalanır Unuda bilmirəm səni mən Tərk etdim külüm, bunu da bilmirəm səni mən Bundan yaxşıdır olum, bunu da bilmirəm səni mən O qədər seçirəm ki zulüm, bunu da bilmirəm səni mən Qəlbim ot tutub yanır, bunu da bilmirəm səni mən O qədər seçirəm ki zulüm, bunu da bilmirəm səni mən Qəlbim ot tutur yanır, bunu da bilmirəm səni mən Ay dolanır, dolanır Bilmirəm səni mən Yar ürəyim parçalanır Onu da bilmirəm səni mən Dolanır, dolanır Onu da bilmirəm səni mən Yar ürəyim parçalanır Onu da bilmirəm səni mən Gizlətdi belə Elçin sənə sevilməyi Sevməyi öyrətdi belə Bilirəm yoxdur günahın Ata olan etdi belə Aşıqın sənə inanır Bunu da bilmirəm səni mən Bilirəm yoxdur günahın Ata olan etdi belə Aşıqın sənə inanır Bunu da bilmirəm səni mən Ay dolanır, dolanır Bunu da bilmirəm səni mən Yar ürəyim parçalanır Ay dolanır, dolanır, onu da bilmirəm səni mən Yar ürəyim parçalanır, onu da bilmirəm səni mən Ay dolanır, dolanır, onu da bilmirəm səni mən Yar ürəyim parçalanır, onu da bilmirəm səni mən Onu da bilmirəm səni mən Thank you.
Thank you.
Eşkodana yalan ben Allah'ım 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 Sen
Hamuza təşəkkür edirəm ki, söz edir, yəni hamuza razılaşdı, burada olanlar adına razılaşdılar ki, yiyib içməyə razılaşdılar. Bu yiyib içmək məsələsi, 10 il qeydə almaq məsələsi başdan biz oturub
çayçı elmancının çayçısında oturup çörek yiyəndə tov idi, elman idi, mən idim, bir el vuruşu idi. Biz dördümüz razılaşdıq ki... Yok. Biz dördümüz razılaşdıq ki, bizlərlə nəyəsə qeyd edək, bunlar sağ olsun, hani təşkil olunlar ki, el yaxın, təşkil edək, naxıra çıxar. İndi tov idim, sağlıq için yaxşı ustalardan biridir. Ona sağlığını bir araq çıxaq. Həmimizə gələn təşkil sağ olun deyirəm, təşəkkür edirəm ki, gəl nəyəsə bir şey təşkil edəmək istəyən həmimiz təşkil olun. Sağ olun, təşəkkür. Həmçə də yiyib içməklarda, həmçə deyib durmaqlarda. Tamam, büyük. Həftan sənlə büyük. Sağ olun, mən də həyinə kimi deyilən sağ olunlarla razılaşıram. Təşkilatçılar da sağ olsun, gələn yollaşlar da sağ olsun, gəlməyənlər də sağ olsun. Əsas o ki, mən deyirəm Allah can sağ olun. Sağ olun. Nə ömür versə can sağ olun. Kiməsə möhtaç qalmır. Sağ olun. Yəni ömrə azlanmıram ki, nə olsun. Bir can sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. O günlərin yoxdur. Tez-tez bu mənzələr yoxdur. Amin. 15 il mi? 5 il mi? 10 ildən yox, 15 ildən. Tez-tez olsun. Tez-tez görürsün. Sağ olun. Sağ olun. Gördük ki, deməli istəsib mənə deyil. Deməli 11-ci ildə, 13-cü ildə deyilmirlər. Sağ olun, həm birimizin sağlığına siz deyə sağ olun. Oruçda deyə bilər. Həmçə, həmçə olar. İkiz yamın. Sağ olun. Yox, evdə yaşayalım. Senden el kesememişem, ben ele bela gelmemişem. Ben ele bela gelmemişem, ben ele bela gelmemişem. Bakın bura. Come on, come on.